Değerli Rey Kərimoğlu, teşekkür ederim. Ustadımız, Azərbaycan xalqının böyük yolu, Azərbaycanın xalq şairi Nəriman Əsənzadə haqqında fikir bildirmək, marafona qoşulub onun haqqında söz demək mənim üçün şərəfdir. Hər şeydən əvvəl ona görə ki, mən 80-ci illərin sonlarında Nəriman Əsənzadənin baş redaktor olduğu Ədəbiyyat və İncəsənət qəzetində əmək fəaliyyətinə başlamışam. Onun haqqında çoxlu xatirələrim var. Onun poeziyası haqqında, onun Azərbaycan ədəbiyyatına, Azərbaycan mətbuat tarixinə verdiyi qatqılar barədə saatlarla danışa bilərəm. Amma onun gözəl, dillər əzbəri olan bir şeirindən bir neçə misranı burada səsləndirib fikirlərimi yekunlaşdırmaq istəyirəm. Mənə üfüq boyda geniş səmanı, göydə buludları, yerdə dumanı, dənizdə dalğanı sən bağışladın. Bu zövq-ü səfanı sən bağışladın. Nə qədər duru, nə qədər ürəyə yaxın, adamın hissiyatını, vücudunu təsir edən misralardır, fikirlərdir. Və Nəriman Əsənzadənin bütün şeirləri, gəncliyindən bugünə qədər qələmə aldığı bütün şeirlərində bax, bu qədər həm fəlsəfə var, filosofiya var, həm Azərbaycan dilinin o incəliklərindən istifadə, geniş imkanlarından istifadə olunması var. Ustadım, çox yaşayasınız. Mən çox istərdim ki, Azərbaycan Vətəndaş Cəmiyyəti qurumlarının başlatdığı bu marafonda mənim dəyərli həmkarım İradə Rzazadə öz fikirləri ilə öz mesajını cəmiyyətimizə versin, çatdırsın. Buyurun İradə xanım.